Mənim mətbəxim kanalına xoş gəlmisiniz. Bugün birlikdə çox gözəl bir tərbəst tempurası hazırlayacaq. Hazırsanız, gəlin başlayaq. Tempura üçün əlbəttə ki, bizə tempura yağı lazımdır. Bunun üçün də belə bir qab götürürük. İçinə un boşaldacaq ki, badımcanlarımızı və tərəvəzlərimizi bunun içində buluyaq. Çox deyil, təxminən bir 3-4 yemək qaşığı yetərli olacaq. Bir ədəd yumurta. Təxminən 1 yemək qaşığı nişasta. Və 1 stəkan yarım un. Bir iki çimdik duz və əlbəttə ki, su. Xəmirimiz artıq hazırdır. Sıra gəldi, çatdı tərəvəzlərə. Tərəvəzləri də bu şəkildə doğrayırıq, yuvarlaq. Qabaçok və balıncanları doğradıq. Yağında altını açaq ki, istədiyimiz kimi qap qaynar olsun. Yağımız isinənə qədər balıncanlarımıza və qabaçoklarımıza şəkil verək ki, qızardıqdan sonra gözəl görsənsin, həm də gözəl bişsin. Bunları da unumuzda buluyuruq. Yağın isinib-isinmədiyini bu şəkildə yoxlayırıq. Əgər atdığımız tempuranın xəmiri güzəl qalxdısa, demək olar ki, yağımız isindi. Bu cür buna buladıqdan sonra tempura yağını buluyuruq və buraxırıq qazanımızın dibinə ki, orada yavaş-yavaş qızarsın. Əlbəttə ki, tempuranın hazırlığında mənə hər zamanki kimi Bosch-un mətbəx cihazları köməkçim oldu. Dadına doyamayacağınız tərəvəz tempuraları alındı. İnanılmaz gözəldir dostlar. İçi yumuşacıq. Bayrı da çox ləzzətli. Əlbəttə ki, bu chipsin daha ləzzətli olması üçün mütləq yanında Coca-Cola olmalıdır. Resepti əgər bəyəndinizsə, bəyəni tuşu basmağı unutmayın. Kanalıma hələ abunə deyilsinizsə, mütləq abunə olmağı da unutmayın. Fikriniz varsa, aşağı yazmağı unutmayın. Gələn reseptlərdə görüşənə dək, xoşça qalın.